أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Mədiyən qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Rəbbinizdən sizə açıq aydın bir dəlil gəldi. Elə isə ölçüyə və çəkiyə tam riayət edin. İnsanların əşyalarını əksik verməyin. Və yer üzü islah olunduqdan sonra orada fəsad törətməyin. Əgər möminsinizsə, bu sizin üçün daha xeyirlidir. Hər yolun başında oturub, Allaha iman gətirənləri hədəliyib, onun yolundan saptırmayın və onu əyri göstərməyə çalışmayın. Xatırlayın ki, siz az idiniz, o sizi çoxaltdı. Bir görün, fəsad törədənlərin aqibəti necə oldu? Əgər aranızdan bir dəstəniz mənimlə göndərilənə inanmış, bir dəstəniz isə inanmamışsa, Allah aramızda hökm verənədək səbr edin. Axı o, hakimlərin ən yaxşısıdır. Onun qövmünün təkəbbürlü zadəganları dedilər. Ey Şüeyb, ya biz hökmən səni də, səninlə birlikdə iman gətirənləri də yurdumuzdan çıxaracaq, Ya da siz bizim dinimizə dönəcəksiniz. Şüeyb dedi. Hətta nifrət etmiş olsaq belə, Allah bizi sizin dininizdən xilas etdikdən sonra biz yenə də ona qayıtsaq, Allaha qarşı yalan uydurmuş olarıq. Rəbbimiz Allah istəməyincə bizim ona dönməyimiz olacaq bir şey deyildir. Rəbbimiz elmi ilə hər şeyi əhatə etmişdir. Biz Allaha təvəkkül etmişik. Ey Rəbbimiz, bizimlə qövmümüz arasında ədalətlə hökm ver. Axı sən hökm verənlərin ən yaxşısısan. Onun qövmünün kafir zadəganları dedilər. Əgər Şüeybin ardınca getsəniz, siz mütləq ziyana uğrayanlardan olarsınız. Onları dəhşətli sarsıntı yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Şüeybi yalançı sayanlar sanki orada yaşamamışdılar. Şüeybi yalançı sayanların özləri ziyana uğrayanlardan oldular. Şüeyb onlardan üç çevirib dedi, Ey qövmüm! Mən Rəbbimin mənə vəhy etdiyi hökmlərini sizə çatdırdım və sizə öyüd nəsiyyət verdim. Kafir tayfadan ötürü mən necə heyfslənə bilərəm? Məyər onlara özlərindən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, İbrahim qövmünün, Mədiyən əhalisinin və alt-üst edilmiş kəndin xəbərləri gəlib çatmayıbdırmı? Elçiləri onlara açıq aydın dəlillər gətirmişdilər. Allah onlara zülm etmədi, lakin onlar özləri özlərinə zülm edirdilər. Mədiyən qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi, Ey qövmüm! Allaha ibadət edin, sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. Ölçünü və çəkini əskiltməyin. Mən sizi bolluq içində görürəm və qorxuram ki, başınıza hər şeyi bürüyən günün əzabı gələ. Ey qövmüm, ölçüyə və çəkiyə ədalətlə tam riayət edin, insanların mallarını əksik verməyin. Və yer üzündə fəsad yaymaqla pis işlər görməyin. Əgər möminsinizsə, bilin ki, Allahın saxladığı nemətlər sizin üçün daha xeyirlidir. Mən sizin üstünüzdə gözətçi deyiləm. Onlar dedilər, Ey Şüeyb,
Atalarımızın ibadət etdikləri məbudlardan yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməməyimizi sənə namazın mı əmr edir? Doğrudan da sən yumşaq xasiyyətlisən, ağıllısan. O dedi, ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə gözəl bir ruzi veribsə, onda necə olsun? Sizə qadağan etdiyim şeyləri etməklə sizin əleyhinizə çıxmaq istəmirəm. Mən ancaq bacardığım qədər islah etmək istəyirəm. Mən ancaq Allahın sayəsində uğur qazanıram. Mən yalnız ona təvəkkül edir və yalnız ona üz tuturam. Ey qövmüm! Qoy mənimlə olan ixtilafınız Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Rəbbinizdən bağışlanma diliyin, sonra ona tövbə edin. Həqiqətən Rəbbim rəhimlidir. Sevəndir, həm də seviləndir. Onlar dedilər, ey Şüeyb, dediklərinin çoxunu anlamırıq. Biz səni aramızda zəif görürük. Əgər qəbilən olmasaydı, səni daşqalaq edərdik. Sən bizim üçün heç də böyük bir adam deyilsən. O dedi, ey qövmüm, məyər mənim qəbiləm sizin üçün Allahdan da əziz deyil? Siz onu saymayıb unutduz. Şübhəsiz ki, Rəbbim sizin nə etdiklərinizi əhatə edir. Ey qövmüm, əlinizdən gələni edin. Mən də edəcəyəm. Rüsva edici əzabın kimə gələcəyini və kimin yalançı olduğunu tezliklə biləcəksiniz. Gözləyin, şübhəsiz ki, mən də sizinlə birlikdə gözləyirəm. Əmrimiz gəldikdə, Şüeybi və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə xilas etdik. Zülm edənləri isə qorxunc səs yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Ki orada heç yaşamamışdılar. Səmud qövmü məhv olduğu kimi, Mədiyən qövmü də məhv olsun. Biz Musanı möcüzələrimizlə və aydın bir dəlillə elçi göndərdik. Əykə əhli də zalim idi. Zaman bacın gedib cəmaata deyirdi, sizə onun qayğısına qalacaq birisini göstərimmi? Beləliklə, gözü aydın olsun və qəm yeməsin deyə səni anana qaytardıq. Sən boya başa çatdıqda bir nəfəri öldürdün. O vaxt biz səni qəm-qüssədən qurtardıq. Biz səni çətin sınaqlardan keçirtdik. Sən illərlə Mədiyən əhli içində qaldın. Sonra da müəyyən olunmuş məqama gəlib çatdın, ey Musa. Mədiyən əhli də elçiləri yalançı saymışdı. Musa da yalançı sayılmışdı. Mən kafirlərə möhlət verdim. Sonra onları əzabla yaxaladım. Mənim onları inkar etməyimin necə olduğunu bir görəydin. Lut tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Lut onlara dedi, məyər qorxmursunuz? Həqiqətən mən sizin üçün etibar edilməli bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Doğrudanmı siz insanlar içində ancaq kişilərlə yaxınlıq edir
və Rəbbinizin sizin üçün yaratdığı qadınlarınızı tərk edirsiniz, siz həqiqətən də həddi aşan adamlarsınız. Onlar dedilər, ey Lut, əgər təbliğatına son qoymasan, mütləq qovulanlardan olacaqsan. O dedi, mən sizin əməllərinizə nifrət edənlərdənəm. Ey Rəbbim, məni və ailəmi onların tutduqları işdən xilas et. Biz onu və onun bütün ailəsini xilas etdik. Geridə qalanlar arasındakı yaşlı qadından başqa. Sonra da o birilərini darmadağın etdik. Biz onların üstünə daşlardan yağış yağdırdıq. Qorxudulanların yağışı nə yaman imiş. Əykə əhli də elçiləri yalançı saydı. Lutu da yada sal. Bir zaman o öz qövmünə demişdi, gözünüz görə-görə murdar iş mi görəcəksiniz? Siz qadınları qoyub şəhvətlə kişilərin yanına mı gedəcəksiniz? Yox, siz cahil bir qövmsünüz. Qövmünün cavabı isə ancaq Lutun ailəsini kəndinizdən çıxarın, çünki onlar təmiz qalmaq istəyən adamlardır demələri oldu. Biz onu və ailəsini xilas etdik. Yalnız arvadından başqa. Biz onun arvadını geridə qalanlardan olmasına qərar verdik. O, Mədiyən tərəfə yollanıb, ola bilsin ki, Rəbbim mənə doğru yolu göstərsin, dedi. O, Mədiyən sularına gəlib çatanda, quyunun yanında heyvanlarına su verən adamlar gördü. Onların yaxınlığında da qoyunlarını o biri heyvanlardan geri çəkən iki qız görüb, sizə nə olub, dedi. Onlar dedilər, çobanlar heyvanlarını sürüb aparmamış, biz qoyunlarımıza su verə bilmirik. Atamız da çox qocadır. Lakin biz Musadan sonra neçə-neçə nəsillər yaratdıq və onlar uzun ömür sürdülər. Sən Mədiyən sakinləri arasında olub, ayələrimizi onlara oxumurdun. Lakin elçiləri biz göndəririk. Mədiyən əhalisinə də qardaşları Şüeybi göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin, ahirət gününə ümid bəsləyin və yeryüzündə fəsad yayaraq pis işlər görməyin. Əykə əhli və Tubba qövmü, bunların hamısı elçiləri yalançı saydı və mənim təhdidim gerçəkləşdi.